Azərbaycanda yoluxanların sayı kəskin artıb. Belə ki, martın 11-də koronavirus infeksiyasına 608 yeni yoluxma faktı qeyd alınıb. 128 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Son sutkada 5 nəfər COVID-19-dan vəfat edib. Yoluxanların sayının artması karantin rejiminin yenidən sərtləşməsi məsələsini ortaya çıxarır. Əlavə edək ki, martın 13-də operativ qərargahın briefinginin olması ilə bağlı xəbərlər var. Həmin briefingdə bayram günləri ilə bağlı qərarların verilməsi gözlənilir. Həmin qərarlardan biri də bayram günlərində ictimai nəqliyyatın və 65 yaşdan yuxarı insanların çölə çıxmasına yenidən qadağa qoyulmasıdır. Azərbaycanda bayram günlərində ictimai nəqliyyatın fəaliyyətinə qadağa qoyula bilərmi? Bununla bağlı danışan Dosent Ədalət Rüstəm bildirib ki, bayram günləri 8 gün ictimai nəqliyyatın fəaliyyətinə qadağa qoyula bilər. Son günlər yoluxanların sayının 600-ü keçməsi narahatlıq doğurur. Düşünürəm ki, gələn həftə yoluxanların sayı 1000-i keçəcək. Bayram günlərində yoluxanların sayının artmaması üçün ictimai nəqliyyatın fəaliyyəti məhdudlaşdırıla bilər. Bundan əlavə, 65 yaşdan yuxarı insanların çölə çıxmasına yenidən qadağa qoyulması da ehtimal olunur. Milli Məclisin üzvü Müşfiq Məmmədli də qısa müddət ərzində kütləvi miqrasiyaların yoluxmanı artıra biləcəyini istisna etməyib. Təbii ki, insanların tətil müddətində digər bölgələrə getmək hüququ var. Lakin bu məsələdə bizim zamana uyğun addımlar atmağımız lazımdır. Qısa zaman kəsiyində bayramın müəyyən günlərində müxtəlif məkanlara kütləvi şəkildə gedib geri qayıtmaq təhlükə doğurur. Qeyd edək ki, Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov açıqlamasında bildirib ki, briefingin olması haqda məlumatı yoxdur. Martın 13-də operativ qərargahın briefinginin olması ilə bağlı məlumatım yoxdur. Briefing olacaqsa, əvvəlcədən mətbuata məlumat veriləcək. İbrahim Məmmədov karantin rejiminin sərtləşəcəyi haqda da məlumatının olmadığını əlavə edib.